2020-ci ilin oktyabrın 20-sində Füzulinin işğaldan azad olunması istiqamətində gedən döyüşlərdə əskər Məlik Zülfüqarov şəhid oldu. Ötən ilin bu vaxtları sosial şəbəkələr şəhidin anası Yeganə Ədilovanın dövlətin ona verdiyi 11 min manatı silahlı qüvvələrə yardım fonduna bağışlamasından danışırdı. Həmin vaxt bu pulun əskərlər üçün vacib olduğunu deyən ana hər zaman dövlətimizin yanında olacağını vurğulamışdı. Ötən bir ilin çətin keçdiyini deyən ananın gözyaşları hələ də qurumayıb. Gözü qapıda oğul yolu gözləyir. Bu müddət ərzində onun şəhidliyi ilə barışa bilmədim. Məliksiz keçən ömür mənim üçün çox çətindir. Gözümüzün yaşı qurumadı. Övlad itirən ana necə ola bilər? 4 dəfə Məlikin xidmət etdiyi hərbi hissəyə getdim. Hər dəfə qapıdan içəri daxil olanda elə bilirdim Məlik məni qarşılayacaq. Onunla hərbi hissədə çay içib söhbətləşdiyimiz anlar gözümün qarşısından lent kimi keçirdi. Ana deyir ki, Məlik qələbə əzmi ilə döyüşlərə qatılmışdı və ölməyə deyil, öldürməyə getmişdi. Tez-tez yuxularıma gəlir. Onun uşaqlıq vaxtlarını görürəm. Əskərliyə gedəndə 18 yaşı var idi. Ötən ilin iyulunda doğum gününü hərbi hissədə qeyd etdi. Bu il isə ad gününü məzarı başında keçirdim. Təmtaraqlı qeyd etməyi sevməzdi. Mənə deyərdi ki, bir tort bişir, bəsdi. Bu il tortu bişirib məzarı üstə getdim. Həmişə deyirdim ki, Məlik ya qalib əskər, ya da qazi kimi qayıdacaq. Şəhid olacağını heç gözləmirdim. Yaşad fondu dəfələrlə Yeganə Ədilova ilə əlaqə saxlayıb. Köməklik göstərməyi təklif etsə də, o bundan imtina edib. Deyir ki, Yaşad fondunun maddi dəstəyi qazilər üçün daha gərəkli. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi dərzi olduğumu nəzərə alıb, mənə tikiş maşını verib. Amma ev şəraitim yaxşı olmadığına görə həmin maşını quraşdırıb işlədə bilmirəm. Kürdəmir rayon icra hakimiyyətinə iş üçün müraciət etmişəm. Çünki işləyib bütün problemlərimi özüm həll etmək istəyirəm. Yeganə xanım deyir ki, şəhid anası olduğu üçün oturub hər şeyi dövlətdən istəyə bilməz. Borcum və kreditim mənə aiddir. Bunun dövlətə aidiyyatı yoxdur. İş olsaydı, işləyib bunları həll edərdim. Amma bu istiqamətdə mənə köməklik olunmadı. Bakıdan bir şəxs gəlib, bizə 2 otaqlı ev tikiləcəyini dedi. Razılaşmadım. Bildirdim ki, heç olmasa 3 otaqlı ev tikilsin ki, onun bir otağını Məlik üçün muzey edə bilim. Onu da etmədilər. İndi bir otaqlı evimdə qızımla qalıram. O zaman 11 min manatı da dövlətə verdim. Çünki əskərlərimizin ehtiyacı var idi. Hər zaman əskərlərimiz üçün canımı da verərəm.